Neçə vaxt səndən bir söz soruşmaz. Bu gün sən həkimsən də bilərsən. O gün başıma bir iş gəlir. Dinən. Deməli, bu yuxudan durmuşam evdən. Aha. Qonaq otağına gedirəm. Aha. Mama da xunadan çıxır. Elə bir o da qonaq otağına gedir də. Koridorda toxusluq, koridorda toxusluq da. İndi bilmirəm burada yol kimindir də. Mən sağı buraxmalıyam yoxsa buraxmamalıyam. Qalmışam belə. Gör səni deyirəm. Evdə quruq var. Quruq var, qonaq otağında var. Kuruk varsa sen mamayla gülün kuruğa, sen sağı bırak. Sağı bırakın da. Sağı bıraktın sonra bir bıçakdakiler kesin.